Salam hörmətli YouTube izləyicilərimiz. 3 dənə yan bayan həm də münasib qiymətə 3 otaqlı həyət evlərimiz satışa çıxıb. Evimiz yerləşir Sabunçu rayonu Zabrat qəsəbəsi 118 nömrəli marşrut yoluna yaxın məsafədə. Evlərimizin hər birinin kvadratı və qiyməti eynidir. Sadəcə videodan da gördüyünüz kimi evdə rəng fərqi var. İki sotun içindədir. Yerdən də 8 daş kürsüsü var evin. Sol tərəfdən padvalına giriş qoyulub. Həmçinin də soldan evin arxasına keçib baxa bilirsiniz. Həyətimizin yarı hissəsi tamet daşından döşənilib. Əlavə boş torpaq sahəsi də saxlanılıb. Qazı su işığı daimi və fasiləsizdir. Evlərimizin hər birinin qiyməti ayrı-ayrılıqda 49 min manat deyilir. Diyal alıcıya da qiymətli endirim ev sahibi tərəfindən olunacaq. Qapının üzərindən çardağa girişdir. Evimizin içərisində hazırda çox cüzi bir tamamlanma işləri qalıb. Sadəcə polunun lakı çəkiləcək və pinin tuşları bağlanacaq. Bu evin dəhliz hissəsi dəhlizə daxil olduqda solda gəlir evin sanitar qovşağı. Evimiz tam hazır vəziyyətdə sizə təhvil veriləcək. Bu isə mətbəx. Kombi xətləri çəkilib. Evin altının betonu üstünün kəməri atılıb. Dörd divarı da qoşadaşla tikilib. Burada isə yerləşir qonaq otağı. Evin ümumi sahəsi 100 kvadrat metrdir. Tikinti zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Qiyməti bir daha qeyd edirəm, 49 min manat. Evdə bütün kommunal xətlər var. Daimi və fasiləsiz. Bu yataq otaqları. Evin sənədi isə bələdiyyə sənədidir. Bu da sonuncu yataq otağı. Evlə bağlı əlavə nə sualınız olarsa zəng edərək məlumat alın. Gördüyünüz kimi bütün otaqlarda geniş pəncərələr var. Evimiz çox işıqlı, çox gözəl, havalı evdir. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.